Bir gün şeytan öz genç tələbəsi İfritlə bir kəndin kənarında təpədə oturub kəndi seyr edirlər. Kənddə insanlar xoşbəxt yaşayır, qonşular bir-birinə mehriban, hamı can deyib can eşidir. Əkirlər, biçirlər, xoşbəxt yaşayırlar. İfrit ustadı şeytana baxıb deyir ki, ay ustad, bu kənddə insanlar çox xoşbəxtlər. Bura böyük bir oyun qurmaq lazımdır, bir qanqada salmaq lazımdır. Şeytan tələbəsinə baxıb deyir ki, yox, sən gəncsən, belə işləri bilmirsən. Belə işlərdə sadəcə ipi dartmaq lazımdır. İpi boşaltmaq lazımdır. Tələbə deyir ki, İfrit deyir, o necə olan şeydir? Deyir, gəl dalımıza. Ola bir yerdə düşürlər kəndə. Kəndin kənarında bir bostanın yanında kəndirlə hörüylənmiş bir inəyi şeytan ipini biraz boşaldır. Və salam, qayıdıb çıxırlar, gedirlər evə. Deyir, gedək, səhər gələrik. İpi boşalan inək biraz qabağa gedib, girir birinin bostanına. Kələmi, xiyarı, badımcanı başlayır bostanı yeməyə. Bostan sahibi də bir qadın pəncərədən baxır. Bir də görür ki, inək girib bostana zəmin bir əziyyətlə əkdiyib bostanı yaman günə qoyub. Qadın qışqırıb, hayhuy çəkib bir taxta götürüb qaçır. İnəyi qovmaq istəyir, taxtanı vuranda ağacla deyir inəyin elə bir yerindən ki, başından inək elə yerindəcə keçinir. Bu zaman inəyi min bir əziyyətlə böyüdüb, ərsəyə gətirən, saxlayan inəyin yəsi o tərəfdən gəlir. Görür ki, inək yerdə ölüb, gəlin də əlində, ağac yanında. Adam nalə çəkib, qaçır gəlinin üstünə, boy tartışırlar, nətər olursa itələnəndə, bir-birini itələyəndə gəlin yıxılır yerə, başı dəyir daşa, gəlin ölür. Bu zaman gəlinin əri işdən qayıdır, baxır ki, yerdə inək, həyat yoldaşı, qonşusu da yanında. Nə qaçır, cumur buna, əllə keçən bir şeylə bunun buna, bu da ölür. O yandan onun qohumu tüfəng, silahlanırlar bu iki qadının adamları ilə ölən gəlinin, bu ölən adamın iki nəsil, kənd bölünür iki yerə, qan, qiyamət, səhərə kimi olur. Bu bunu demək olar ki, kəndin yarısı ölür, aləm qarışır bir-birinə, səhər tezdən şeytan tələbəsi İfritlə kəndin kənarına çatanda görürlər ki, alov göyə qalxıb, kənd yanır, qiyamət, cəhənnəm. İfrit baxır, şeytana deyir, ay ustad, sən dahisən, sən nələr elədin, neynədin sən? Şeytan baxır tələbəsinə, deyir, ay tələbə, ay İfrit, illərdir, əsrlərdir mənim adım bədnamdır, söylən də mənəm, lənət oxulan da mənəm. Amma mən bu insanlara heç də eləmədim, sadəcə ipi boşaltdım. Gördüyüm bu odu, alovu, bu qanı qadanı yaradanı isə insanların qəlbindəki şeytandan da zalim, qəddar bir kin, kudurət, intiqam, bir nifrət, bir acı, bir zalim şeytan yatır onların qəlbində. Sadəcə mən ipi çəkirəm. Şeytanı isə həmişə hazırdır. Allah bizim ölkəmizi, bizim xalqımızı, bizim millətimizi o qəlblərdə yatan şeytanlardan, iblislərdən, kinli, kudurətli, intiqam hissi ilə, alov hissi ilə, nə bilim üstünlük hissi ilə, tapdalamaq, parçalamaq hissi ilə qəlblərdə yatan o şeytandan qorusun. Bir ipin badına gedib bir-birimizə düşmən olmayaq. Yaşasın xalqımız, millətimiz, qəlblərimizi təmiz saxlayın. Şeytandan, iblisdən dönün bir düşüncələrimizə baxın. Düşüncələrimizdəki iblisi öldürsək, qəlbimizi Allahın nuru ilə doldurmuş olarıq. Uğurlar, yaşasın Azərbaycan, yaşasın Azərbaycanlılar. Eşq olsun.